Sənə xəbərim varmı ki, bizdə bal yarmarkası keçirilir? Əlbəttə Hı? ki, var. Bax, qarşıdan soyuq mövsüm, soyuq aylara gəlir. Qripin və virusların can qaldır, baş qaldırdığı bir Hı. dövrdür. İnsanlar ən çox hansı an təbii antiseptika müraciət edir? Əlbəttə ki, balın o xeyriki var, faydaları Həli. var. Bu vaxt hələ saatlarla danışmaq olar. Həm də Azərbaycanlı olaraq də... biz bal sevməliyik, düz demirəmmi? Məsələn bir xüsusi fakti də vurğulayım ki, bizim bal yarmarkasında hətta Laçın balı da var. Bəs sən Laçın balı? əto gözəl təbiətin on ordan olan ballar ə, həm tatlıdır, həm çox faydalıdır və balın da o qədər növləri var ki. Görəsən bu yarmarkada hansı bal növləri ə, alıcılara təqdim olunur? Bax elə bağlayaq bizim həmkarımıza. Günnar İlqar qızı. Sabah xeyr, günnar. Bal yarmarkasında nəләр yaşanır? Nə qədər davam edəcək? Ətraflı sən çat. Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılar, hər kəsi salamlayıram. Biz hazırda e, Bal yarmarkasından e, Telesəhər tamaşaçılarını salamlayıram. Bal yarmarkasındayıq. Bəli, e, yay aylarından artıq anons edildiyi kimi oktyabr ayının 2-sindən e, paytaxtımızda Bal yarmarkası start götürəcəyi deyilmişdi e, və biz hazırda yarmarkadayıq. Qeyd etdim ki, yarmarkaya e, Azərbaycanın bütün iqtisadi e, zonalarından fermerlər qatılıb. Daha ətraflı məlumatı isə bizə e, Sərfərat Nazirliyinin şöbə müdiri Vüqar Hüseynov məlumat verəcək. Vüqar müəllim salam, sabahınız xeyir olsun. Zəhmət olmasa yarmarkanımıza bağlı bizə ətraflı məlumat verərdiniz. Nə qədər fermer var, neçə kilo ballı gəliblər hər biri? Çox sağ olun, təşəkkür edirəm. Artıq bildiyiniz kimi yarmarkamız fəaliyyətə başlayıb, 3 həftə davam edəcək. Oktyobrun 20-ci axşam saatlarında yarmarkamız başa çatacaq. Bu böyük yarmarkamızda Azərbaycanın bütün iqtisadi zonalarından arıçılar təmsil olunurlar. Ümumilikdə yarmarkada 250 arıçı iştirak edir və biz e, iqtisadi zonalarda fəaliyyət göstərən arıçıların sayına proporsional şəkildə həmin zonaların yarmarkada təmsilçiliyini təmin etmişik. Yəni əgər bir zonada çoxlu sayda arıçı fəaliyyət göstərirsə, həmin zonadan olan yarmarkada iştirak edən arıçıların sayı da e, daha çoxdur. Yarmarkda ümummilikdə 95 tondan artıq bal çıxarılıbdı və digər arıcılıq məhsulları çıxarılıb. Faydalara əsasən hər bir iştirakçı e, arıcıya ümummilikdə maksimum 400 kq bal və 30 arışanı gətirməyə icazə verilir. E, qiyməti arıcılar, fermerlər özləri müəyyənləştirirlər. E, 30-a yaxın çeşiddə arıcılıq məhsulu çıxarılıbdı. Yəni vətəndaşlar İstənilən arıcılıq məhsulunu bu 3 həftə ərzində gəlib Kəsim Metro stansiyasının çıxışında fəaliyyət göstərən yarmarkada tapa bilərlər və istər alıcılıq qabiliyyətinə, istər ağız dadına uyğun istənilən məhsulu ala bilərlər. Arılar üçün hər zəruri şərait yaradılıbdı. Məhsulların yarmarkaya gətirilməsinə logistik dəstək göstərilibdi və burada hər bir arıcı büşatma əsasında yerləri müəyyənləşibdi. Özünüz görə bilərsiniz, nömrələnibdi büştaxtalar. Büştaxtalarla gec xüsusi yemlə, dezinfeksiya vasitələrlə təmin olunublar. Yarmarkanın ilk günündə apardığımız şühadələr göstərdi ki, ilk günə rəğmən Çox vaxt qədər böyük maraq var. Paytaxt sakinləri yarmarkaya təşrif buyururlar və istədikləri balı ala bilirlər. Təxminən 30 çeşiddə fərqli bal növləri var. Ən müxtəlif rayonlardan. Qiymətlər də həm çeşidlərə görə, həm də məhsulun maya dəyərinə görə fərqlənir. Əvvəlki illərə nisbətən ümumilikdə yarmarkaya çıxarılan məhsulun miqdarı azdı ə təsəssür ki, sanay 120 ton bal çıxarılmışdı. Bu il isə 95 ton ə, bal təqdim olunubdu. Bu artıq arıcıların özün seçimlə biraz məhsulları bu il ə, yağıntılarla əlaqədar aşağı olubdu. Və arıların ümmi təqdim etdiyi məhsullar ilin həcmi cəmi 95 tondur. Və hesab edirik ki, ötən illərin də təcrübəs göstərir ki, yarmarkaya çıxarılan məhsulların 95-99% yarmarka dövründə satılır və hesab edirik ki, bu ildə Fermedarlarımız il arzında çəkdiği həzyətin məhsulunu rahatlıqla yarmarkada sata bilib bol qazancla evlərinə dönəcəklər kilər Vüqar müəllim ətraflı dolğun məlumat üçün. Bəli, bal bilirik ki, qış mövsümünün əvəzsiz qidalarından biridir. Odur ki, bu qıdanı, bu məhsulu əldə etmək istəyən hər bir kəs tələsə tələsməlidir, çünki e, e, bal e, yarmarkası oktyabr ayının 22-sinə qədər davam edəcək. Bəli, hörmətli tamaşaçılar və aparıcılarımız müəllim, bu saatda çatdıracaqların bunlardır. Söz sizindir. Çox sağ ol. Hardasan 3 həftə davam edəcək də. O mənada balla başlayaq. Bəli. Dünənə başlayıb və 3 həftə davam edəcək.